Salam aleykum, hardayam? Xoca sende. Gəlmişim sizdən Fəxralı markete yaxın, rahat markete yaxın, asfalt yolda bir dənə kreditdən ev çəkməyə. Bunlar hamam sanuzeldə ayrı-ayrıdır. Yəni onların içəridə olduğu üçün onları əldamı kimi istifadə edirlər. Yəni həyəti normal var, maşın girirlər, artıq da yer üzdə qalır. Qabağın nabesdir, yəni üstü paketdir evin. Yəni qabağın nabes kimi düzəldib. Üstəsi 3 otağa da şey eləyə bilərsiniz. İndi bunlar 2 otaq kimi istifadə edir, amma 3 otaq kimi. O bir dənə burada böyük kukunası var. Yəni bu boyda kukuna bu yenə zal studiya eləyib. 3 otaq kimi də istifadə eləməyə. Yəni bura böyükdür. Burada da bir dənə zaldır. Hazır yaşayışlı evdir. Yəni pəncərənin qabağı boşdur. Şotkaları var. Buradan gəldik. Burada da bir dənə yataq otağımızdır. Yataq otağında ölçüsü normaldır. Qazı suyu, işığı, mərkəzi kanalizasiyası hamısı var. Qiymətin deyim sizə, qiyməti 22 min, 2 ödənişdə 32 minə düşür. Nəqd 30, sonu 30 mindir də. Yəni mən sonu deyim sizə, 30 mindir nəqd. 25 min versiz 30 minə də götürə bilərsiniz. Amma 22 min versiz 32 minə də qiyməti. Yəni 25 verib 30 min almağız da yəni, bunlar. Hamısı onları çox böyüdü. Yəni tam təmirlikdə yəni. Yerine göre yani özellikle hazır sende evler biraz bahadır. Yani yerine göre yaxşı yerde de her yere de yakındı. Metroya da buradan yol var. Yakındı uzak değil. Hayatı da normal kalır. Biraz el gezdirsiniz. Rahatlıktan çotak kimde istifade edebilirsiniz. Sağ olun.